Salam, kanalımıza hoş geldiniz. Bugün size maraqlı ve gayri-adi məlumatlar təqdim edəcəyik. Amerika'nın Ohio ştatında balıklara spirtli içki verməyi qadağan edən xüsusi qanun mövcuddur. Almanya'nın Hamburg şəhərində kişiler için xüsusi uşaq bağçası mövcuddur. 1 kilogram bal hazırlamaq için bir arı 2 milyon gülə qonmalıdır. Fransa'da insan siması olmayan gəlinciklərin satışı qadağandır. Fil yeganə heyvandır ki, 4 dizi vardır. Futbolçular hər dəfə topa kəllə vurduqda beynində 1000 hüceyrə ölür. Qitə adlarının hamısı eyni hərflə başlayıb, eyni hərflə bitir. Bir kilogram limonda bir kilogram çeləkdəkindən daha çox şəkər var. Qarışqalar yatmırlar. Qeydə alınmış ən böyük dalğa Yaponiyanın Isagaki adasında 1971-ci ildə 85 metr hündürlüyündə olub. Bahama adalarında güllü paltar geyinmək ər axtarıram mənasına gəlir. İnsan qidasız təxminən 6 həftə, susuz isə cəm 5-7 sutka yaşaya bilər. İnsanın bütün ömrü boyu ərzində təxminən 35 ton su içir. Çinli bir ailənin dəfin mərasiminə nə qədər çox insan gəlirsə, ailə şanslı sayılır. Dəfin mərasiminə gələnlərinin sayını artırmaq üçün həmin mərasimə rəqqaslar belə dəvət edilir. 16-cı əsrin dahi dövlət xadimi və filosofu Francis Bacon içalatı çıxarılmış toyuğun içinə qar doldurduğu üçün vəfat edir. O fikirləşir ki, ətin saxlanılması üçün duzun əvəzinə qar istifadə etmək olar və bu nəzəriyyəsini yoxlamağa çalışır. Təcrübənin nəticəsində toyuq deyil, bekon özü donur. Yunan filosofu Xrisip sərxoş eşeğin əncir yeməsinə baxa-baxa gülməkdən ölür. Əgər siz tamamilə bağlı otaqdasınızsa, o zaman siz hava çatışmazlığından deyil, karbondioksitdən zəhərlənərək öləcəksiniz. İnsan bel üstündə yatan yeganə məxluqlardır. Nə dərəcədə isti olmasından asılı olmayaraq, Hitler heç vaxt gerekçesini insanlar arasında çıkartmayın. Mənfi 15 dərəcədə yeyilən tək qida maddəsi dondurmadır. ...1983-cü ildə Amerikanın San Diego əyalətində polislər tərəfindən oğurluq edərkən tutulan qadın
Əgər özümü buraxmazlarsa, ölənə qədər nəfəsimi tutacağını söylədi. Polislərin bu istəyini qəbul etməməsi nəticəsində qadın öz nəfəsini tutdu və göyərərək öldü. Alma, soğan və qartopun dadı eynidir. Fərq yalnız tamamilə qoxularından qaynaqlanır. Əslində hamısı şirindir. Mənfi 90 dərəcədə nəfəsimiz havanın ortasında donar və düşər. Videomuzu bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın.